İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında mənəm Nərmin Aşurzadə və biz bugün yüksəlişdən danışacağıq. Çox sayılı günlər qalıb artıq birinci mərhələyə. Həmin mərhələ üçün necə hazırlaşmaq lazımdır və ya sınavdan artıq keçmişsinizsə, nəsə suallarınız varsa, bizimlə zəng edib öz təcrübənizi paylaşa bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Təbii ki, həmsöhbətim də var. İkinci yüksəliş müsabiqəsinin qalibi Dövlət Məşğulluq Agentliyi Aparatının İnsan Resursları Departamentinin İşə Qəbul və Planlama Şöbəsinin müdürü Cəmal Nağıyev studiyamızda qonaqdır və bugün bütün suallarımıza cavabı o verəcək. Cəmal, xoş gəlmisiniz. Necəsiniz? Salam, xoş gördük Nərmin xanım. Təşəkkür edirəm. Ümid edirəm sizlər də yaxşısınız. Cəmal, gəlin əvvəlcə ondan başlayaq ki, bax, artıq çox az qalıb da birinci mərhələyə. Həmin mərhələ üçün necə hazırlaşmaq lazımdır, nəyi bilmək lazımdır? Bəzən elə ola bilər ki, bizə çox primitiv görünə bilər. Məsələn, telefondan mı girmək lazımdır, yoxsa kompüterlə giriş etsən həmin mərhələdən keçməyə daha yaxşı olar. Bu detallara qədər hansı daha yaxşıdır, istəyirəm ki, bizə izah edəsiniz. Çox sağ olun suala görə. Əslində, mən düşünürəm ki, yüksəlişin ilk mərhələsi olan ümumi biliklər üzrə olan imtahanda tövsiyə vermək hansı istiqamətdə hazırlaşsınlar daha çətindir. Çünki ümumi biliklər üzrədir və düşünürəm ki, bu imtahana doğru istiqamətdə hazırlaşmaq üçün sınav imtahanına mütləq şəkildə girib, onu istiqamət götürüb hazırlaşmaq daha yaxşı olar və ümumi tövsiyələr verə bilərəm bununla bağlı ki, daha çox dünya görüşü ilə Azərbaycan tarixi, mədəniyyəti, coğrafiyası, dünya tarixi, mədəniyyəti, coğrafiyası idarə etmə ilə bağlı müəyyən araşdırmalar edib, müəyyən məlumatları üzərində toplaya bilərlər. Bu imtihana iştirak zamanı, sırf texniki tərəfdən əgər baxsa, kompüterdən istifadə etmələri daha yaxşı olar onlar üçün, sualları çevik şəkildə cavablaya bilmələri üçün. Hətta məncə heç telefondan giriş desən yoxdur. Mümkün tam deyil. Tam dəqiq məlumatım yoxdur, amma yəni telefondan istifadə etməyi tövsiyə etmirəm. Ona görə vaxt itirməmək üçün heç bunu sınamamaq yaxşıdır. Siz özünüz bəs necə hazırlaşdınız? Təkcə birinci mərhələyə yoxdur, hamısına. Əslində, mənim hazırlıq dönəmim biraz fərqli oldu. Mən ilk yüksəliş müsabiqəsinin elan olunandan sonra artıq bu müsabiqədə iştirak etməyi planlamışdım. Birinci ildə iştirak etmə fürsətim olmadı, lakin ikinci ildə artıq qeydiyyat elan olunduqdan sonra mən müraciət elədim və növbəti mərhələləri gözləyirdim. Düzdür, özüm sınav imtahanlarda iştirak edə bilməmişdim, fürsətim olmamışdı, amma imtahan prosesində maksimum effort qoyaraq çalışırdım ki, sualları cavablandırım. Bizim imtahan verdiyimiz illərdən biz adətən ümumi biliklər imtahanı olurdu, sonra biz keçirdik növbəti imtahan, burada rəqəmsal, verbal, abstrakt, məntiq imtahanı olurdu və sonra biz bunun bir də təkrarını verirdik. Bildiyim qədər bu il artıq təkrarı olmayacaq, birbaşa əyəni mərhələ olacaq. Bu mərhələyə hazırlaşmaq üçün müəyyən bir tövsiyələr, müəyyən bir texnikalardan istifadə etmək olar, çünki daha çox texniki biliklər üzərində, məntiq rəqəmsal, verbal və abstrakt məntiq üzərindən qurulduğu üçün o istiqamətdə internetdə müxtəlif resurslardan istifadə edərək hazırlaşa bilərlər. Bəs siz özünüz bax, yüksəliş müsabiqəsində 21 yaşında qalib olmuşdunuz. 23 yaşında qalib olmuşdunuz. Bu, həmin dövr üçün ən gənc qalib hesab edilirdi. Yəni, onların sırasındaydınız. Sizcə bunun müsbət tərəfləri daha çox idi, yoxsa çətinlik yaradırdı? Bunun müsbət və mənə çətinliyi yaratdığı tərəfləri oldu. Müsbət tərəfləri düşünürəm ki, daha çox oldu. Çünki gənc yaşımda qalib olduqdan sonra mənim artıq kariyer istiqamətində hədəflərim dəyişdi. Müəyyən prosesləri daha sürətli və çevik aparmalı olduğumu qənaətinə gəldim. Bəlkə də qalib olmasaydım, özümün şəxsi inkişafımla və kariyer quruculuğu istiqamətində daha zəif sürətlə müəyyən bir prosesləri aparacaqdım. Amma qalib olduqdan sonra müəyyən bir öhdəlik və məsuliyyət hissi yarandı ki, mən bu prosesləri daha sürətli planlayıb və icra etməliyəm. Və siz həm də gənc yaşda rəhbər oldunuz artıq, o isə dövlət qurumunda. Mənim ağlımda bu çox çətin məsələdir. Necə öhdəsindən gəlirsiniz, indi bunu ətraflı müzakirə edəcəyik. Telefon nömrəmiz 012-404-1122-dir. Kimi mövzu ilə bağlı və ya gənc rəhbər olmaqla bağlı sualı yaransa, bizimlə əlaqə saxlayın. Və WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Nərmin Aşurzadə ilə idarə etmənin əsasları davam edir.
Studiyamızda isə ikinci yüksəliş müsabiqəsinin ən gənc qaliblərindən olan Cəmal Nağıyevdir. Cəmal həm gənc qalibdir, həm də ki, gənc yaşda artıq rəhbər vəzifəsini icra edir və ona görə soruşmaq istəyirəm ki, gənc yaşda bəs müdür olmaq necə bir hissdir? Əslində, düşünmürəm, bu yaşla əlaqələndirməsə, ümumiyyətlə, rəhbər olmağın özünə görə çətinlikləri və özünə görə əlavə məsuliyyətləri var. Gənc yaşda olduqda bunu biraz da daha çətinlikləri ola bilir, amma düşünürəm ki, bunun öhdəsindən gələ bilirik. Əgər komanda yaxşıdırsa və korporativ mühit yaxşıdırsa, bu rəhbərə daha çox dəstək olur. Ümumiyyətlə, biz düşünürük, mən özüm də daha öncələr dönüşürdüm ki, rəhbər vəzifəyə keçdikdən sonra bizim işimiz daha da asanlaşır, biz yalnız insanları idarə etməklə məşğul oluruq, proseslərin icrasında birbaşa iştirak etmirik. Hə, işçilər elə düşünür, müdürlər haqqında. Hər kəs elə düşünür və mən də vaxtı elə düşünürdüm, amma rəhbər olduqdan sonra anlayırsan ki, əslində proseslərin idarə edilməsi, işçilərin idarə edilməsi, yəni insanların idarə edilməsindən daha asandır. Təsəvvür edin, siz hər hansı bir restorana gedirsiniz, bir restoranda pul ödəmədən istifadə edəcəyiniz bir neçə şey var. Məsələn, duz və istiyot, deyim onlar ki, bütün restoran masalarında var və bundan pulsuz istifadə edə bilirsiniz. Aşpaz nə qədər bir yeməyi dadlı bişirsə də, insanların damaq zövqləri fərqli olduğu üçün onlar yeməyə ekstradan duz əlavə və istiyot əlavə edə bilirlər. Eynində bu qədər fərqli zövqləri olan insanların bir komanda şəklində idarə eləmək və təşkilatın məqsədlərinə çatmaq, onlarla bir çatmaq, bunu prosesi apara bilmək daha çətindir. Ona görə insanları idarə eləmək, prosesləri idarə eləməkdən daha çətindir və düşünürəm ki, mənim hazırki komandamın güclü olması mənim rəhbər olaraq çətinliklərimin bir növ qarşısını alır. Məsələn, siz necə hiss edirsiniz ki, komandanız güclüdür? Biz bunu qiymətləndirsək, bir neçə qiymətləndirmə meyarı qoyub qiymətləndirə bilərik. Mən bunu özümdə qiymətləndirməm üçün bir neçə meyarım var və onlardan biri deyirəm ki, biz qarşımıza qoyduğumuz məqsədlərə nail ola bilirik və bu nail olma prosesində biz xərclər olaraq adlandırdığımız, bu zamanda da biz xərc olaraq adlandıra bilərik. O prosesdə biz bunların qarşısını ala bilirik və məqsədlərimizi effektiv şəkildə səmərəli nail ola biliriksə qısa zamanda, düşünürəm ki, bu mənim komandamın güclü olduğunu göstərir. Hə, bu göstəricidir və bunu artıq sən prosesdə başa düşürsən də. Amma bir də var ki, həmin o güclü insanları komandaya yığmaq, cəlb edəndə, məsələn, necə müəyyən edirsiniz ki, kimi işə götürmək olar, amma kimi işə götürmək olmaz? Əslində, bu çox açıq bir sualdır və çox vaxtda insanların işə qəbul mütəxəssislərindən, xüsusilə də namizədlərin narazı olduqları tərəfdir və bizə daha çox olan sual bu olur. Nəyə görə mən seçilmədim, mənə detallı bir məlumat verir nəyə görə seçilmədim. Bunu belə izah edə bilərəm, əgər bir vakansiya üzrə 15 şəxslə görüşürsünüzsə, siz bir nəfər işə götürürsünüzsə, artıq 14 nəfər işə götürməmə halınız var və 14 nəfər sizdən narazı olacaq hər hansı bir nüansa. Biz bu prosesi necə aparırıq ki, doğru insanı doğru vəzifəyə götürmək bizim işimizin əsas məqsədidir və biz çalışırıq ki, işimizdə bu ədalət prinsipini qoruyaq. Vəzifəyə uyğun olan şəxs həmin vəzifəni tutsun. Və bunun üçün nə edirik və necə bir strategiya izləyirik? Bizim işə qəbul prosesimizi başdan sona elə formada planlayıb, elə formada dizayn etmişik ki, hər hansı bir vəzifə üzrə, ki, hər hansı bir şəxs seçiləcəksə, o şəxslə vəzifənin uyğunluğu tam bir-birini tamamlansın, yəni balanslaşdırılsın, vəzifəyə uyğun şəxs gəlib seçilə bilsin. Bunu adətən seçim alətlərimizdən istifadə edərək bu qərarı veririk. Cəmal, siz əvvəl özəl sektordaydınız, indi isə dövlət qurumunda çalışırsınız. Sizcə fərq olur, məsələn, özəl sektor üçün işçi seçəndə başqa meyarlar olur, amma dövlətdə artıq başqa? Belə əsas fərqlər var. Əslində, Azərbaycanda biraz dövlət və özəl sektoru arasında insanlarda formalaşan bəzi fikirlər var ki, onlar hal-hazırda reallığı əks etdirmir. İstər fərqi yoxdur, özəl sektorda və ya dövlət sektorunda olmağından asılı olmayaraq, hər bir təşkilatın özünə görə seçimdə fərqli meyarlar, fərqli yanaşmalar ola bilər. Amma biz ümumi cəmiyyətdə belə bir yanaşma var ki, dövlətdə daha çox kadrların idarə edilməsidir, özəl sektorda daha çox insan resurslarının idarə edilməsi kimi təsvir edirlər, amma elə deyil, dövlət sektorunda da artıq biz insan resurslarının idarə edilməsi yanaşmasına, daha müasir insan resurslarının idarə edilməsi yanaşmasına yaxınlaşdığımız və onu birbaşa icra etdiyimiz üçün xüsusi bir fərqlər seçim prosesində, namizədlərin cəlbində yaşanmır. Amma ola bilər, rəsmiləşdirmə prosesində müxtəlif tələblər ola bilər, amma birbaşa insan resurslarının yanaşma olaraq xüsusi bir fərq yoxdur.
Kadrların idarə edilməsi ilə insan resurslarının idarə edilməsi arasında hansı fərq var? İkisi də eyni şey deyil ki. Biraz fərqli anlayışlardır. Adətən biz tarixi kontekstdə baxsaq, kadrların idarə edilməsi, yəni personalın idarə edilməsi 20-ci əsrin əvvəllərindən başlayaraq daha yaranmış və daha sonra inzibati və əməliyyat proseslərinə icrası üçün olan əməliyyatlardır. Hansı ki, qanuna uyğunluqdur, işçilərin işə götürülməsi, işdən çıxarılması, onların müxtəlif tənbihlərin və s. verilməsi tərəfin daha çox kadr əməliyyatları tərəfdir və müasir dövründə artıq biz insan resurslarının idarə edilməsi deyirdik də, insan kapitalına strateji yanaşma ortaya çıxır. Burada biz müasir insan resurslarının özünə görə xüsusi bir trendlər var ki, onları aktiv şəkildə hər hansı bir təşkilatda tətbiqində təşkilat maraqlı olur. Məsələn, hansılar? Biz müasir insan resurslarında adətən bizdən soruşulanda ki, şirkətlər müasir insan resurslarının tətbiqində daha çox nəyə fokuslanmalılar? Mənim özümün araşdırmalarıma əsasən belə bir qənaətə gəlmişəm ki, əslində müasir insan resursları daha çox proseslərin idarə edilməsindən çıxıb insanların idarə edilməsinə keçid edir və bu prosesdə insan resursları mütəxəssisləri daha çox mədəniyyətlərin formalaşdırılmasına yönəlməli və bu istiqamətdə işlər görməlidir. Mədəniyyətlərin formalaşdırılması dedikdə biz təşkilat daxili münasibətlərin idarə edilməsi ilə bağlı bir mədəniyyət formalaşdıra bilər, işin görülməsi ilə bağlı bir mədəniyyət formalaşdıra bilər, müştərilərinizlə münasibətlə bağlı bir mədəniyyət formalaşdıra bilər. Hətta mənim özümün belə xüsusilə diqqətimi çəkən bir nüans vardı. Təqdir etmə mədəniyyətinin formalaşması. Əgər hər bir şirkətdə işçilər hər hansı bir işin qarşılığında əmək haqqı alırlar və bir növ öz zamanlarını, öz əməklərini əmək haqqı qarşılığında şirkətə satırlar. Və burada gəlir belə bir yanaşma olarsa ki, biz bu işi görməsi üçün hər hansı bir əməkdaşa əmək haqqı ödəyirik, onu başqa təqdir etməyə ehtiyac yoxdur. Bu bir müddətdən sonra həmin şirkətdən potensiallı kadrların axınına səbəb olur. Hı-hı. Ona görə qiymətləndirmə mədəniyyətinin formalaşdırılması düşünürəm ki, bugün Azərbaycan bazarında çox önəmlidir. Təqdir olunmaq. Yəni, hər hansı bir işçi, hər hansısa bir prosesi başlanğıcdan sona kimi doğru şəkildə edirsə və bu şirkətə qazandırırsa bir növ, şirkət bu işi, həmin işçinin gördüyünü ona bildirməlidir ki, bəli, mən görürəm, bu dəyəri sən qatırsan və bunu mən təqdir edirəm. Yəni, tanınma alətlərindən istifadə etməlidir. Bu təqdir etmə hansı formada olmalıdır? Bu şirkətlər şirkətə dəyişə bilər və bunun doğru variantı seçmək üçün mütləq şəkildə şirkəti təhlil etmək lazımdır, mühiti təhlil etmək lazımdır. Ola bilər ki, bəzi şirkətlərdə siz işçiləri mükafatlandıraraq onları təqdir edə bilərsiniz. Ola bilər bəzi şirkətlərdə siz alternativ təqdir etmə alətlərindən istifadə edib, misal üçün, ayın işçisini seçə bilərsiniz və ya hər hansı bir işçə təşəkkürnamə verə bilərsiniz. Müxtəlif alətlərdən istifadə edə bilərsiniz. Bu həmişə belə ayın işçisi, ilin işçisi məsələsi gündəmə gələndə, məsələn, danışılanda mənim bir məsələ maraqlandırır ki, bəs bir nəfər ayın işçisi seçilir. Məsələn, sizin gözünüzdə o ayın işçisidir, rəhbərin gözündə. Bəs o yerdə qalanları bu həvəsdən salmır. Yəni bir nəfərin motivasiyası artacaq deyə bir yerdə qalanlar motivasiyası azala bilər. Bayaq dediyim nüans burada çox önəmlidir. Biz aləti seçəndə mütləq şəkildə daxilə baxmalıyıq. Əgər biz bir nəfəri təqdir edib, yerdə qalanları demotivasiya edəcəyiksə, yəni riskləri nəzərə almalı. O zaman biz bu alətdən istifadə etmirik. Biz, biz performansın idarə edilməsində KPI sistemindən istifadə edirik. Hansı ki, insanlar onların qarşısına qoyulan hədəfləri vurduqsa, ona uyğun mükafat alırlar. Əmək haqqlarını, əlavələr və s. alırlar. Bu, şirkət görür ki, məsələn, bu alətdən istifadə etdiyilə böyük bir kütlənin motivasiyasına səbəb olacaq. Demotivasiya halları, motivasiyalarına nisbətdə daha azdır, bu alətdən istifadə edir. Yəni, bu aydın olmalıdır ki, işçilər hamısı bilsin ki, nə etsələr, nədən sonra mükafat alacaqlar. Bəli, əslində burada əsas məqsəd bizim işçiləri motivasiyalandırmaqda, qiymətləndirmə dəyərinin formalaşdırmaq əsas məqsəd olur ki, biz bütün işçilərə göstərməliyik ki, əgər siz çalışırsınızsa, siz bizim şirkətə dəyər qatırsınızsa, biz bunu görürük və biz bunu unutmuruq və bunu hər hansı bir formada sizə geri döndəririk, yəni geri dönüşün sizə edirik. Doğrudur. Bizdə bəzən olur ki, səhv edəndə, nəyisə düz etməyəndə menecer dərhal reaksiya bildirir, amma hər şey yaxşı eləyəndə, yəni heç bir reaksiya vermir ki, onsuz da belə də olmalıydı da. Bu əsas problemin, bir çox problemin başlanğıcı buradan başlayır. Məsələn, biz bayaq kadrların idarə edilməsi anlayışından danışanda, kadrların idarə edilməsi anlayışında
Məsələ də reaktiv yanaşma idi orada. Yəni bir problem çıxırsa anda müdaxilə edilir, problem həll edilir. İşçinin birbaşa tam işçi hər hansı bir task verilir, tapşırıq verilir, o işi icra eləyir. Burada səmərəlilik, effektivlik anlaşmalarına çox girilmirdi. Amma biz insan resursları idarəetməsə daha çox proaktiv yanaşmanı ortaya qoyuruq. Biz deyirik ki, bir işçi bir işi yaxşı görə bilər, amma daha yaxşı görmə potensialı o işçidə varsa, biz onu həvəsləndirməliyik. Bir nəfər yazır ki, mən birinci dəfədir müsabiqəyə qoşuluram. Bilmək istəyirəm ki, yüksəliş müsabiqəsi ümumiyyətlə hansı mərhələlərdən ibarətdir və qalib gəlmək üçün mən neçə mərhələ keçməliyəm? İstəyirsəz, mən qısa bir məlumat verə bilərəm. Yüksəliş müsabiqəsi ilkin qeydiyyatdan keçdikdən sonra iki ümumi biliklər üzrə olan imtahandır. O imtahanı verirlər, sonra qabiliyyət imtahanı verirlər, ondan sonra idarə etmə bacarıqları imtahanı olur, sonra yarım final və final olur. Mən toplamda 5 mərhələdən ibarət olur. İlk 3 mərhələ imtahanlar mərhələsidir. Yarım final, finalsa fərqli bir kontekstdə, qrup işi şəklində müxtəlif məsələlərin, keyslərin həlli üzərində qurulmuş mərhələdir və orada dəyərləndirici ekspertlər həmin şəxsləri qiymətləndirib, onların müvafiq səriştələrini qiymətləndirir və ona uyğun seçim aparılır. Yəni, bu ildə 5 mərhələ olacaq da, çünki bayaq dediniz, bəzi dəyişikliklər var, amma yenə 5 mərhələdən ibarət olacaq. Yüksəliş odanda nə qazanacağım, Elçin soruşur. Yüksəliş odanda yüksəlişin qazancıları çoxdur. Biz bunu limitləyə bilmərik. Belə limitləyə bilərik, kateqoriyalara bölə bilərik. Maddi tərəfdən qazancılarınız olacaq, həm pul mükafatı olaraq və digər. Əgər hər hansı bir şirkətdə çalışırsınızsa, bu nailiyyətinizə görə sizi təqdir edib sizə mükafat da verə bilərlər. Bu ekstradan qazancılardır. Daha sizdə belə olub, belə başa düşdüm. Olub. Digər tərəfdən əgər biz qiymətləndirsək, yüksəlişin bizi yaratdığı bir şəbəkələşmə var. Hansı ki, yüksəlişin yarım final, final mərhələsində iştirak edən şəxslər ölkənin qabaqcıl şirkətlərində çalışan və öz sahəsində müəyyən qədər uğurlu şəxslərdir. Bizim belə bir şəbəkələşməmiz formalaşır. Yüksəliş bir icma olaraq daimi bizim üçün nələrsə edir. Müxtəlif rəhbər şəxslərlə bizim görüşlərimizi təşkil edir. Müxtəlif tədbirlərdə iştirakımız üçün şərait yaradır. Yəni, öyrənmə və inkişafla bağlı kifayət qədər sizin üçün şərait yaratacaq və əslində, bunu bayaq dediyim kimi, faydaların sayıdırsa bitmir, onun üçün bir neçə kateqoriyada kifayətləndirsə məncə yetər. Və o inkişafdan söhbət düşmüşkən, burada yəqin mentorlarında böyük rolu olur. İstəyirəm müzakirə ediyor haqdakı sizin mentorlarınız kimlər idi və nələr öyrəndiniz? Mən mentorlarım Vüsal Hüseynovdur, Dövlət Miqrasiya Xidmətinin rəhbəri və Rövşən Allahverdiyevdir, əvvəllər Kapital Bank İdarə Heyətinin sədri, hazırda Paşa Holdingdə maliyyə qrupunun səfərimizə rəhbəridir. Və bu idarəçi şəxslərin idarəetmə sahəsində, öz sahələrində kifayət qədər təcrübələri var və böyük bir yol qət ediblər. Adətən olur ki, biz hər hansı bir təlim proqramına gedirik, 20 saatlıq. Oradan öyrənəcəyimiz bir şey, sonda dəyərləndirdə görəcək limitlidir. Amma hər hansı bir workshopa gedib, 2 saatlıq, 1 saatlıq bir şəxslə söhbət edirik. Oradan öyrənəcəyimiz bir şey, digərlərinə müqayisə görür ki, çox fərqlidir. Və bu rəhbər şəxslərinin adından biz bir çox məsələlərin müzakirəsində aktiv müzakirələr apardıq və mənim oradan öyrəndiyim daha doğrusu, təcrübələr, biliklər, yanaşmalar, deyə bilərəm ki, məni 3 il, 4 il qabağa atdı. Və belə məqamlarda mən həmişə düşünürəm ki, artıq karyerasında müəyyən bir yerə gəlib çatmış, vəzifədə olan və ya nəsə qurmuş bir sahibkarla ünsiyyətdə olanda adam hər hansısa bir faktdan daha çox onun düşüncə tərzini öyrənə bilər ki, bu insanlar necə düşünür və ya işə yanaşması. Bu düşünürəm ki, daha çox gələcək fəaliyyətdə də insana kömək edir. Çünki situasiyalar fərqli ola bilər, səndə onun kimi olmaya bilər situasiya. Amma yanaşmanı öyrənəndə, düşüncə tərzini öyrənəndə bu istənilən situasiyada ona kömək edir yəqin ki. Doğrudur. Ümumiyyətlə, hər kəsin gedəcəyi yol eyni deyil və bu yolda başımıza gələcək hadisələr də eyni olmur. Amma hadisələr baş verən zaman bizim hansı reaksiyaları verməliyik? Reaksiyalar ümumiyyətlə hansı formada verilməlidir? Biz bunu digər şəxsin təcrübələrindən öyrənərək edə bilərik. Yəni, hər hansı bir səhvi bir şəxs edirsə, biz o səhvi etməmək üçün onun təcrübəsindən yararlana bilərik. O demək deyil, mütləq şəkildə biz bir istiqamətə gediriksə, bu yolda mütləq səhvlər eləməliyik. Əyani mərhələdə nə soruşurlar, bir nəfərə yazır? Əyani mərhələdə rəqəmsal, verbal və abstrakt məntiq üzrə test imtahanıdır və əgər mən sualı doğru anladımsa, bu test imtahanıdır, bu 3 blok üzrə testlər olur, siz o testləri cavablandırırsınız. Bu əyani deyəndə biz yarım final və finaldan danışmırıq da. Əyani mərhələ dediyimiz yüksəlişin özünün məkanlarında təşkil edildiyi imtahandan danışırıq.
Ən çətini yəqin ki, final və yarım final mərhələləridir. Mənə görə yarım finaldır. Niyə? Yarım finalda çox fərqli kateqoriyadan olan, yanaşmaları olan insanlar olur və bu insanlarla yarışdıqda ola bilər ki, tam sizin eyni dalğada olmayan sizin komanda yoldaşlarınız olur, yanaşmaları tamamilə fərqli və orada onlarla yarışmaq finalda yarışmaqdan mənəcə görə daha çətindir. Maraqlıdır. Biz bugün həm yüksəlişdən, həm də gənc yaşda rəhbər olmaqdan danışırıq. Mövzu ilə bağlı kimin sualı yaransa, hələ ki vaxt da var. Bizimlə əlaqə saxlaya bilər. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Həmsöhbətim isə ikinci yüksəliş müsabiqəsinin qalibi Camal Nağıyevdir və indi Camaldan soruşmaq istəyirəm ki, sizin hal-hazırda 25 yaşınız var və siz şöbə rəhbərisiniz. Bəs komandanızdakı ən yaşlı, yaşlı deməkdir, yaşı çox olan əməkdaşınızın nə qədər yaşı var? Mən hər ikisini deyim, bizim komandamızda ən gənc 22 yaşındadır, yaşca bizdən daha yuxarı olan isə 40 yaşında əməkdaşımız var. O, siz 25 yaşında biri olaraq 40 yaşında insanı necə idarə edirsiniz? Əslində, çox maraqlı sualdır. Bayaq vurguladığım bir məsələ vardı. Müasir insan resurslarında, insan resursları mütəxəssislərinin üzərində əsas düşən məsələ mədəniyyətlərin formalaşdırılmasıdır. Mən düşünürəm ki, biz o mədəniyyəti formalaşdırmışıq ki, burada yaşlar önəmli deyil, yanaşmalar önəmlidir, idarə etməyə baxış önəmlidir və bizim qarşımıza qoyulan məsələləri biz icra eləməliyik. Bunun üçün biz komanda daxilində bu mədəniyyəti formalaşdıra bildiyimiz üçün bizim komandamızda düşünürəm ki, bu hiss olunmur. Biz sizin komandada mədəniyyətin nə qədər var bu ya yoxdur bilmirəm, amma bizim axı cəmiyyətdə belə bir mədəniyyət var ki, sən özündən yaşca böyük insana məcbursan hörmət eləyəsən. Mütləqdir ki, onun səhv etdiyini ona dərhal demək olmaz. Yəni sən yaşca kiçiksənsə, o həmişə daha üstündür. Belə bir yanaşma var. Nə qədər düzdür, səhvdə onu müzakirə etmirik, amma var. Ona görə məsələn, işdə o səhvlər etdikdə və yanaşması səhv, yəni təcrübəsi sizdən daha çoxdur. O deyə bilər ki, mən bu yolu keçmişəm, mən daha yaxşı bilirəm. Ona görə onun səhv etdiyini görəndə məsələn necə reaksiya verirsiniz? Əslində, səhv hər bir şəxs edə bilər, rəhbər özü də şəxs səhv edə bilər və mən özüm bir yanaşmam var ki, hər bir prosesdə özüm üçün səhv payı qoyuram. Yəni, mənim yanaşmamın səhv olma ehtimalı var. Mütləq olan, mən hər şeyi doğru bilirəm yanaşmasına, yanaşmam. Bu birinci məsələdir. Əgər biz komanda daxilində açıq ünsiyyəti təşviq ediriksə, və davamlı olaraq geri dönüşlər, yəni rəylər bir-birimizə veririksə, bu məsələ həll ola bilir, bu ünsiyyət baxımından. Bəli, Azərbaycan cəmiyyətində belə bir yanaşma var, bir şəxsin yaşı çoxdursa, biz onun yaşına görə hörmət edirik, məsələ. Amma bizim komanda daxilində, yəni bizdə yaşı yuxarı olan əməkdaş belə, onun güclü olduğu istiqamətlər var. Mənim güclü olduğum istiqamət var. Yaşca bizdən kiçik olan əməkdaşın güclü olduğu istiqamətlər var. Və biz burada komanda formalaşdırdığımız üçün biz çalışırıq ki, bu komanda düşüncəsini, təfəkkürünü formalaşdıraq və formalaşdırmışıq müəyyən qədər də, bunu daha da gücləndirək və komandada hərə öz istiqamətindən, öz güclü olduğu istiqamətlərindən öz dəyərini qatır və biz birlikdə bir dəyər formalaşdırıb bir nəticəyə gəlib çatırıq. Bunun üçün də belə qarşı tərəfi dinləməyə açıq olmaq lazımdır ki, sən biləsən. Açıq ünsiyyət çox önəmlidir. İngilislərdə belə bir ifadə var, speak up mədəniyyətini formalaşdırmaq. Biz bugün çalışdırım qurum olaraq da buna müəyyən qədər nail olmuşuq və bunu təkmilləşdiririk. Kiminsə hansı bir fikri varsa, yəni mütləq şəkildə, onu açıq şəkildə ifadə edə bilməlidir. Ondan sonra bundan əlavə olaraq da bizim çox şəffaf kommunikasiya kanallarımız olmalıdır. Biz qarşı tərəfdən gözləntilərimizi, gələcəklə bağlı olan hədəflərimizi, məqsədlərimizi qarşı tərəfə açıq şəkildə ötürməliyik. Biz komanda daxilində və qurum daxilində bunu ötürdüyümüz təqdirdə burada yaş elə də önəmli bir faktor olmur. Komandanızda nə qədər adam var? Bizim komanda 5 nəfərlik. Sizdə daha azdır. Ona görə bəlkə də rahatdır tez-tez ünsiyyətdə olmaq. Bizim 5 nəfərlik komandamız olsa da, bu sırf mənim çalışdığım şöbəyə aiddir, amma biz departament olaraq birlikdə fərqli layihələrdə iştirak edirik və insan resursları sahəsində çalışdığımız üçün biz bizim qurumda çalışan bütün insanlarla daimi olaraq ünsiyyətdəyik, onlarla bərabər hansı bir proseslərdə çalışırıq. Bundan əlavə olaraq işə qəbul sahəsində çalışdığımız üçün biz kənar olaraq namizədlərlə də ünsiyyətdəyik. Bu təkcə işdə baş vermir, tam hər hansı bir namizəd gəldiyi də müəyyən bir yaşa dolmuş ola bilər.
etməyən bir təcrübəsi olmuş ola bilər. O düşünə bilər ki, mən ondan gəncəm, mən ona necə müsahibə edəcəm. Amma hər birimizin professional olduğu bir sahə var. İnsan resursları, xüsusilə işə qəbul sahəsi bizim professionallıq sahəmiz olduğu üçün biz düşünürük ki, biz bu işi görə bilərik. Və nəticədə də, prosesin özündə də biz bunu qarşı tərəfə göstərə bildikdə artıq heç bir problem qalmır. Cəmal, bax, sizin komandada 5 nəfər məsələn var. Adətən belə müzakirələr də olur ki, bir işin yaxşı, effektiv, vaxtında həll olunması üçün ümumiyyətlə bir komanda nə qədər insandan ibarət olmalıdır. Sizin fikrinizcə burada ideal rəqəm nə qədərdir? Maksimum. Bu maraqlı sualdır. Mən bununla bağlı bir pizza yanaşması vardı. Kim onun olduğunu əslində xatırlayıram, yanlış deməmək üçün bildirmək istəmirəm ki, yəni bir komandada üzvlərinin sayı bir pizza həmin komanda üzvlərinə yetəcək qədər olmalıdır. Belə bir yanaşma vardı. Düşünürəm ki, bu biraz iş yükündən və çox asılıdır. Yəni, sizin iş yükünüzə asılanlar komandanız bölünür. Amma bir şəxsin effektiv şəkildə hər bir komanda üzvü ilə əlaqədə olub, onları idarə edə bilib, onları dinləyə bilməsi üçün düşünürəm ki, 5 ilə 10 arasında olması daha yaxşı olar. İşə qəbul və planlama ilə məşğuldur sizin şöbə. Bilmək istəyirəm ki, bax, bugün işə qəbul prosesi, məsələn, 5 illə keçmişlə müqayisə edəndə nə dəyişib? Əslində, bir il keçmişlə müqayisə eləsəniz belə, yenə nələrsə dəyişir. Ya, o qədər sürətli gedir proses. Çox sürətli dəyişir. Bəsit bir şey deyə bilərik, biz bir il, iki il öncə işə qəbulun sahəsinin özünə mütəxəssis axtaranda, bu sahəni profesionalların axtaranda müəyyən bir tələblərimiz vardı. Amma bu il biz axtaranda artıq yeni güncəlləmələr gəlir. Biz yeni tələblər ortaya qoyuruq. Çünki bazar sürətlə dəyişir. Bazardakı proseslər sürətlə dəyişdiyinə görə biz onlara sürətlə çevik reaksiya verə bilməliyik. Buna görə də yeni bacarıqlar artıq tələb edirik. Bəsit bir nümunə gətirə bilərəm. Biz əvvəllər namizədin bilik bacarıqlarını qiymətləndirir, vəzifə yoğunluğunu yoxlayırdı. Amma indi bəzi bilik bacarıqlar var ki, onlar ön plana çıxır. Biz birinci yoxluyuruq namizədin bu vəzifəyə uyğun bilik bacarıqlarını, yəni bu işi görə biləcək biliyə, bacarıqa təcrübə sahibdir mi? İkincisi yoxluyuruq bu şəxsin öyrənmə bacarıqını. Bazar sürətlə dəyişdiyinə görə biz öyrənmə bacarığı güclü olan şəxsləri işə götürdükdə, bazarda dəyişən tendensiyaları daxildə bu şəxsə sürətli şəkildə təlim inkişaf vasitəsini öyrədə bilər və bazara çevik reaksiya verib rəqabətdə üstünlüyümüzü qoruya bilərik. Cəmal, o doğrudurmu ki, şirkətə yeni işçini HR özü yox, departament rəhbəri gətirəndə HR-lar əsəbləşir? Əslində, HR-ın əsəbləşdiyi ən pik nöqtə o olur ki, ədalətsizlik olanda, ədalətsizlik nüansı varsa biz əsəbləşirik. Tövsiyə problemli bir şey deyil. Əgər bizim işə qəbulda seçim alətlərimizin effektivdirsə və bu alətlər doğru insanı seçə bilirsə, tövsiyə problemli bir şey deyil. Və dünyada hal-hazırda çox üst bir səviyyədə bu trenddir, yəni tövsiyələrlə işə götürmək, çünki bu tövsiyələrlə işə götürmək sizin xərclərinizi azaldır. Hətta bir çox xarici şirkətdə də Azərbaycanda fəaliyyət göstərən, mən bəzi xarici şirkətlər bilirəm ki, onlar işə qəbul zamanı əməkdaşlarına bildirirlər ki, bizdə belə bir vakant yer var, sizin tövsiyə edə biləcəyiniz şəxslər varsa bizə bildirin, əgər sizin tövsiyə etdiyiniz şəxsi biz işə götürəcəksə, onu sizin bir əməyə qədər mükafat verirlər və daha çox mükafat verən təcrübələr var. Yəni, maksimum menecer tövsiyə edə bilər də, qərarı yenə sistem verməlidir. Yəni, şəxslərə bağlı olmamalıdır. Bizim tərəflər olduğumuz yanaşma budur və bugün Dövlət Məşğullar Agentliyində də biz o yanaşmanı ortaya qoyuruq ki, seçimi bizim sistemimiz qərar verir ki, bizim alətlərimiz qərar verir ki, bu şəxs bu vəzifəyə uyğundur ya yox. Çünki subyektivlikdən maksimum uzaqlaşıb obyektiv bir qərara varmaq istəyirik. Ümumiyyətlə, bugün kimin hansı sahədə çalışmasından asılı olmayaraq, yaxşı mütəxəssis olmaqdan başqa əmək bazarına girə bilmək üçün, orada dözümlü ola bilmək üçün hansı bilik və bacarıqları inkişaf etdirmək lazımdır? Bu sahədən sahəyə dəyişə bilər. Xüsusilə texniki bacarıqlar sahədən sahəyə çalışmaq istədiyi, karyera qurmaq istədikləri sahəyə uyğunlar dəyişir. Amma ümumi biz qiymətləndirsək, bugün yumşaq bacarıqların bazarda əhəmiyyəti çox sürətli şəkildə artır. Biz istənilən sahədən asılı olmayaraq hər hansı bir vəzifə üzrə çalışmaq istəyiriksə, mütləq gedib kimlənsə müsahibə olunacaq, müsahibədən sonra biz kimlərsə ünsiyyət quracaq. Ünsiyyət çox təməl və çox əhəmiyyətli bir bacarıqdır.
Biz ünsiyyəti biraz alt kateqoriyalarda bəzən bölürük. Biz deyirik danışıqların aparılması, biz deyirik ünsiyyətin idarə edilməsi, ünsiyyətin qurulması. Bu mənə görə təməl olaraq hər kəsdə mütləq şəkildə ünsiyyət bacarığı olmalıdır. Və danışa bilməklə ünsiyyət qurma bacarığı arasında fərq var. Biz adətən düşünürük ki, biz danışıb özümüzü ifadə ediriksə, bu bizim ünsiyyət bacarığı, bizdə ünsiyyət bacarığının olduğunu göstərirsə də, amma elə deyil. Ünsiyyət bacarığımızı biraz daha dərindən inkişaf etdirməliyik. Məsələn, bir insan özündə necə müəyyən edə bilər ki, mənim ünsiyyət bacarığım yaxşıdır? Çünki əksəriyyəti ilə düşünür ki, onda əladır hər şey, o çox yaxşı, hamı ilə dil tapır. Amma doğrudan da mı belə deyə yox, adam onu necə təyin etsin? Mənim tələbə vaxtı özüm üçün istifadə elədiyim bir texnika vardı. İstənilən bir təqdimat olsun, görüş öncəsi, güzgünün qarşısında oturub özüm-özümlə danışırdım. Və bunu təkrarladıqda mənim birinci dəfəki nitqim ikinci dəfə təkrarlanmırdım. Çünki görürdüm ki, birinci nitqimdə təqdim etmədə çoxlu səhvlər var. Halbuki mən ona diqqət etmədiksə, ona baxmadıqsa, bu səhvi məndə olduğunu düşünmürdüm. Ona görə davamlı praktik eləmək və özümüzü biraz çətin təcrübələrə salmalıyıq. Yəni, çətin adamlarla danışmalıyıq. Çətin adamlarla danışmalıyıq. Bir gün, əgər utancaqlıq hissi varsa bizdə, tam hər hansı bir sahədə kiməsə sual verməyə çəkinirik, gedib onu risk edib onu verməliyik, o sualı verməliyik. Fərqli mühitləri özümüzü salıb, fərqli insanlarla danışmalıyıq. Mənim tələbə vaxt etdiyim bir başqa taktikada, alət də vardı. Mən beynəlxalq Azərbaycanda keçirilən böyük forumlara, tədbirlərə gedirdim və mənim sahəmə aid olmasa belə həmin sahədə nələrsə araşdırıb, gedib o sahənin mütəxəssislərlə başlayırdım danışmağa. Bəs yüksəliş müsabiqəsində yarım final və final mərhələsində seçilmək üçün hansı bacarıqları inkişaf etdirmək lazımdır? Yüksəliş müsabiqəsi boyunca 8 bacarıq var ki, 8 sərişdə o üzrə qiymətləndirilir. Düşünün ki, o 8 bacarığı özlərində müəyyənləşdirib, hansı bacarıqlar üzrə, hansı bacarıqda daha güclüdürlərsə, onlara fokuslanıb, onları nümayişə etdirsinlər. Məsələn, sizcə, sizdə hansı bacarıqlar daha yaxşı idi? Düşünürəm, məndə ən çox güclü olan bacarıqlar, daha çox təşəbbüskar olmağım, prosesi ələ almağa daha çox meyilli idim və bizdə belə bir yanaşma var, həll yaratma deyilən bir sərişdə olar, var ki, mən daha çox həll yaratmağa meyilliyim, yəni problemin özündə qalmırdım. Bunu necə eləyirdiniz? Yəni, əlinizdə müəyyən informasiya var və onun necə həllini tapmaq olar, onun üzərində işləyirsiniz? Həll yaratma bacarığını biz daha çox necə adlandırırıq? Biz hər nəsi bir problem var. Biz bu problemi həll etməyə fokuslandırırıq. Təsəvvürün bir yerdən su axır. Siz gedib oranı hər nəsi bir bantla tutub, oradan su axmasının qarşısını ala bilərsiniz. Bu problemi həll edirsiniz. Amma həll yaratma bacarığı daha çox siz ora o su axmasının bir daha olmaması üçün nə edə bilərsiniz? Hansı vasitələrdən istifadə edə bilərsiniz? Bu, məncə bu sizin dediyiniz kateqoriyalardan başqa bir də bir qrup da var ki, onlar ümumiyyətlə bir müddət onunla heyfsilənmək ilə məşğul olur, deyinmək ilə məşğul olur ki, burada niyə su axır, günahkar axtarmağa çalışır. Çox doğrudur. Ümumiyyətlə, yüksəliş müsabiqəsi və digər iş prosesində də emosional stabillik çox önəmlidir. Biz ətrafımızda baş verən proseslərə bizə təsirini nəzarətimizdə saxlaya bilməliyik. Çox çətindir bu. Bəli, çətindir. Bunu biz necə məşq etmək olar? Bunu mən necə məşq etmişəm? Mən özümdə bunu düzəltmək yadımda da hansı formada üzərdim və mən musiqi dinləməyi bir aralar çox sevirdim və bu vərdiş olaraq məndə vardı və hər yerdə demək olar musiqi dinləyirdim. Bir dəfə naushniqimi özüm bilərəkdən qırdım və bir müddətdən sonra artıq naushniq almadım və bir neçə il davam elədi. Mənim indi də bir qulaqçığım var, sadəcə orada işdə görüşlərə qoşulmaq üçündür. Bu nəyə səbəb? Məndə nəyə səbəb oldu? Bir iradə. Ətrafda, misal, mən mahnıya nəyə görə qulaq asırdım? Sakitçilik olsun, biraz rahatlaşmaq, fikrimi dağıtmaq. Amma sonra düşündüm ki, əslində, ətrafda baş verən hadisələrdən qorunmaq üçün sadəcə onlara özümüzə təsirinin qarşısını almalıyıq. İmkan verməliyik ki, fikir olaraq bizə təsir edəsinlər. Doğrudur. Həm də musiqi incəsənət insanda müəyyən hisslər yaradır və bəlkə çox ona alidə olanda daha çox emosional olmağa başlayırsan. Sanki aydınlandım hal-hazırda. Cəmal, çox sağ olun gəldiyinizə görə. Teşekkür ederim. Çox hoş oldu bugün sizinlə ünsiyyətdə olmaq. Əgər soruşmadığım, vacib hesab etdiyiniz nəsə qaldısa əlavə edə bilərsiniz. Əslində, təşəkkür edirəm. Demək olar ki, çox detaylı soruşdunuz və ya çox maraqlı bir görüş keçdi. Ona görə təşəkkür edirəm sizlərə.
Çox yenidən görüşmək ümidiyirəm. Çox sağ olun. Bugünkü həmsöhbətim 2-ci yüksəliş müsabiqəsinin qalibi Dövlət Məşğulluq Agentliyi Aparatının İnsan Resursları Departamentinin İşə Qəbul və Planlama Şöbəsinin müdiri Cəmal Nağıyev idi. Onunla birlikdə biz həm insan resurslarından danışırdıq, həm yüksəlişdə necə qalib gəlmək olar bunu müzakirə edirdi və hələ müzakirə edəcəyik. Hər həftənin 4-cü günü biz məhz bu haqda danışırıq. Ona görə siz də müsabiqəyə hazırlaşırsınızsa, qalib olmaq istəyirsinizsə, yaxşı olar ki, bizim efirləri mütəmadi olaraq dinləyəsiniz.